Aziz dostlar, hər vaxtınız xeyir olsun. Bəli, gözəl qardaşlarım, Allah sizləri var eləsin. Salonumuz daha da böyüdü. Demək olar ki, yarmarkanın girişi sağlı, sollu, hər ikisi öz salonumuzdur. İstədiyiniz maşınları növbə-növ barteri mümkündür. Gördüyünüz kimi maşınlarımız hər növü var. Sovet, İnamarka, nə bilim, nə ürəyin istəsə varımızdır. Bir dənə nə qalır sizdən? Gəlib istədiyiniz maşını bizdən seçmək. Qiymətlər isə təbii ki, Gəncə şəhərində ən ucuz maşınlar bizdə. Hər növ avtomobilləri seçə bilərsiniz. Barter mümkündür, kredit mümkündür. Nə ürəyiniz istəsə var bizim eldə deyir. Bax, həmən gördüyünüz bu salonumuzunsa ofisidir. Yolunuzu gözləyirik. Bizdən də hər maşın alana inşallah bir bilet hədiyyə edirik və axırda Range kiməsə sahib olar. Kimsə bu Range Rover'imizə sahib olar və 25 nəfərsə, 25 nəfər 200 manat pul hədiyyə, pul mükafatı qazanacaqdır, pul hədiyyə olunacaqdır inşallah. Gördüyünüz kimi yolun sağı da bizimdir, solu da bizimdir. Allah Əli babanın canını sağ eləsin, Allah ömür versin. İnşallah hər növ avtomobilləri də siz gəlib ala bilərsiniz və seçə bilərsiniz. Allah sizlərə də o qədər pul versin ki, mən çəkib paylaşdıqca durub fikirləşməyəsiniz. Gəlib alıb gedəsiniz. Siz də sevinəsiniz, biz də sevinək inşallah. Bu 5 günlük dünyada Allah hər bir kəsin ruzisini versin və arzusuna, niyyətinə çatsın. Öpürəm sizləri. Var olun və zəhmət olmasa dəstək olun. Ünvan Gəncə şəhəri, yarmarkanın yanı. Təbii ki, hər zaman olduğu kimi Bəşir qardaşımız yenə də çəkilişdədir.